Bismillahirrahmanirrahim. Salam. Xoş gördük hər biriniz, hörmətli tamaşaçılarımız, hörmətli Müslim Media izləyiciləri. Allahın salavat və salamı sizlərə olsun inşallah. Bugün verilişimizdə inşallah çalışacağıq ki, əxlaqi rəzilə sifətlərindən olan və eyni zamanda da psixoloji bir xəstəlik olan və ən dəhşətli psixoloji xəstəliklərdən biri olan həsəd və paxıllıq haqqında danışaq. Paxıl insanı tanımağın yolları və bunun nəticəsi və bundan qurtarmaq yolları haqqında danışaq inşallah. İlk öncə Qur'an-ı Kərimə istəyəcək bu haqda baş vuraq ki, Qur'an-ı Kərimdə Allah Mütəala bir neçə yerdə paxıllığı məzəmmət eləyibdir. O cümlədən paxıllığın necə də dəhşətli bir xəstəlik olduğunu göstərmək üçün, paxıllığın necə də böyük bir bəla olduğunu göstərmək üçün Allah Mütəala Qur'an-ı Kərimi Fələq surəsində buyurur ki: Əuzu billahi mineşşeytanirracim və min şerri hasidin izə həsəd. Sadaqallahul aliyyul azim. Allah Mütəala Fələq surəsində peyğəmbərə xitabən buyurur ki: Ey Rəsulum, paxıl adam öz paxıllığını üzə vurduğu zaman ondan nədir? Allaha sığın. Təbii ki, bu haqda bir çox hədislər də mövcuddur. Bu cümlədə İmam Əli əleyhissalamın gözəl bir hədisi vardır bu haqda ki, necə ki atəş, odunları, ağacları bitirib tükətdiyi kimi, elə də həsəd və paxıllıq insanın imanını bitirib tükədər və yeyər. Ümumiyyətlə biz bəşər tarixinə nəzər salanda görürük ki, elə ilk insan yaranandan bəri nədir? Həzrəti Adəm dövründən elə paxıllıq da insanla yanaşı yaranmış bir xüsusiyyətdir. Ancaq təbii ki, bu xoşa gəlməyən bir xüsusiyyətdir. Pis, rəzilə bir sifətdir insan əxlaqında. O cümlədən biz məsələn misal olaraq buna qeyd eləyə bilərik. Həzrəti Adəm əleyhissalamın oğlanlarının arasında olan o ədavəti, necə ki Qabil paxıllıq və həsəd ucbatından nədir? Habili qətlə yetirdi. Ancaq müasir zamanımızda, baxmayaraq ki, bəşər tarixində hər zaman bu paxıllıq olubdur. Ancaq müasir, kapitalizmin hökm etdiyi müasir dünyamızda paxıllıq daha qabarıq şəkildə özünü göstərməkdədir. Niyə? Çünki misal olaraq, məsələn, sosializm sistemində insanlar əksərən eyni səviyyədə dolanırdılar. İnsanların dolanışı təxminən eyni səviyyədə idi. Cəmiyyətdə və dövlət sistemində müsavat hökm sürürdü. Təbii ki, bərabərlik. Ancaq kapitalizm inkişaf elədiyinə görə artıq insanların yaşam səviyyəsində o üzərə çıxan və özünü biruzə verən o fərqlilik, bir tərəfin, insanların bir kütləsinin həddindən artıq kasıblaması və başqa bir kütlənin həddindən artıq varlanması təbii ki, bu paxıllıq məsələlərində paxıllıq sifətini daha qabarıq şəkildə üzə çıxarır. Ancaq bu məsələdə bir qədər diqqətli olmaq lazımdır ki, paxıllıq Allahın sevmədiyi bir sifətdir. Allahın bəyənmədiyi bir sifətdir və nəticə etibarilə də insanı cəhənnəmə sürükləyən bir sifət olduğuna görə çalışılmalıdır, bununla mübarizə aparılsın. İnsan öz-özlüyündə paxıllıqla, öz içərisində olan paxıllıq hissi ilə mübarizə aparmalıdır. Təbii ki, bununla yanaşı İslamın bəyəndiyi bir məsələ də vardır, o da qibtədir. Qibtə ilə paxıllığın arasında olan fərq bundan ibarətdir ki, paxıllığın tərif eləsək, paxıllığı istəsək tərif eləyək mücbəl formada. Tərifi budur ki, başqa bir insanın əlində olan nemətlərin aradan getməyini istəyirsənsə, deməli paxılsan. Başqa insanların əlində olan nemətlərin onlardan səlb olunmasını istəmək özü bir paxıllıqdır. Və ancaq o nemətlərin səndə də olmasını istəmək, o nemətlərdən özünə də arzu eləmək, bu artıq qibtə hesab olunur, paxıllıq deyil. Bu ikinci variant, ki, Allah tərəfindən də bəyənilmiş bir sifətdir ki, başqasında olan gözəllikləri, başqasında olan gözəl nemətləri özün içində arzu eləyirsən, ancaq onun da heç də əlindən getməsini və yaxud da ondan səlb olmasını istəmirsən. Burada bir sıra xüsusiyyətlər mən qeyd eləmişəm ki, psixoloji baxımdan necə biz istəsək ayırd eləyək ki, paxıl insan nə cür olur?
özümüzdə də bu sifətlər olsa, bu xüsusiyyətlər olsa, nə cür eləyə bilərik ki, biz ayırd eləyək ki, biz paxıllıq və yaxud da ki, hər hansı bir insan paxıldır. Onun üçün müəyyən xüsusiyyətlər burada qeyd eləmişəm ki, istəyərdim onlardan bir sırasını sizin nəzərinizə çatdıram ki, psixoloji baxımdan, yəni ki, paxıl insanın bir neçə xüsusiyyətləri vardır. O cümlədən birincisi budur ki, paxıl insan hey mənfi, yəni ki, tənqid eləyər, mənfi enerji saçar və tənqidində də hey mənfi aura saçar. İndi bilirsiniz, bir məsələ var. Birincisi budur ki, məsələn, insanı tənqid eləyər, ancaq tənqidində belə götürək də saf niyyətlə, dürüst niyyətlə olar. Bunu qarşı tərəf hiss eləyər. Bu insan, yəni ki, təbii ki, tənqid eləyir, ancaq öz niyyətində xalisdir, dürüst niyyətlidir. Heç də məni təhqir etmək üçün tənqid eləmir. Ancaq bir tənqid də var ki, qarşı tərəfə mənfi aura saçırsan. Yəni o tənqidi elə kəskin formada eləyirsən ki, yəni qarşı tərəfə mənfi aura saçırsan. Yəni o tənqidləri elə bir yönümdən, elə bir formada tənqidin formasına qoyursan ki, istər-istəməz qarşı tərəfdə ruh düşkünlüyü yaranır. İkincisi xüsusiyyət budur ki, paxıl insan sənin arxanca hey şayə yayar. Yəni, hey başqalarının yanında, məsələn, misal üçün deyək ki, məsələn, mən eşitmişəm filan kəsin haqqında belə danışırlar. Olan, olmayan məsələləri nədir? Şayə formasında sənin arxanca yaymaqla məşğul olar. Üçüncüsü budur ki, sənin xoş günündə nədir? Sevinməz. Sənin heç bir uğuruna sevinməz, sənin xoş gününə nədir? Sevinməz və sənin xoş günlərində nədir? Sənə təbrik deməz. Çünki ürəkdən gələk-gələ, qəlbdən gələk-gələ ki, nədir? O təbrik deyə. Ancaq təbrik deyə bilmir və sevinmirsə, deməli, bu özü paxıllığın bir növ nədir? Nümunəsidir. Dördüncüsü budur ki, sənin özünə olan öz güvənini sarsıtmaq üçün nədir? Səndə olan gözəllikləri və gözəl xüsusiyyətləri nədir? Tərs cilvələndirər. Yəni, əgər səndə hər hansı bir misal olaraq, məsələn, geyimindəmi deyim, davranışındamı deyim, hər hansı bir gözəllik varsa, istər-istəməz bunu nədir? Əhəmiyyətini öldürər, bunu əhəmiyyətsiz qələmə verər və bunu tərs cilvələndirər. Gözəl bir geyim geyinibsən, başlayar ona bir irad tutmaya ki, heç də gözəl deyil, belədir, filandır. Bir halda ki, özü də bilir ki, nədir? Gözəldir sənin geyimin. Yaxud da hər hansı bir yerdə bir gözəllik əldə edibsən, bir uğur əldə edibsən, onun əhəmiyyətini öldürmək üçün onu tərs cilvələndirər. Deyər ki, heç də yaxşı deyildi. Bu bir növ özü paxıllığın nədir? Nümunəsi, paxıllığın bir növ təzahürüdür ki, insanlarda olan o yaxşılıqları tərs cilvələndirər və onu əks formada təqdim edir ki, nədir? Səndə olan nədir? O ruh düşkünlüyü yaratsın səndə və özünə olan güvənini sarsıtsın. Beşincisi budur ki, həmişə insanlar arasında tənqid eləyər. Bilirsiniz, əgər Peyğəmbərimizdən də hədis var ki, müminin güzgüsüdür. Ancaq güzgü sənin eyblərini yalnız və yalnız özünə göstərər. Güzgünün xüsusiyyəti budur ki, eyblərini sənin özünə göstərər, ancaq başqalarına göstərməz. Ancaq paxıl insanın xüsusiyyətlərindən biri budur ki, sənin öz yanında öz çatışmayan cəhətlərini deməz. Heç vaxt sənin özünə nədir? Cəhətlərdən bəhs eləməz sənin özün üçün. Ancaq insanlar arasında olan zaman səni sındırmaq üçün və səni təhqir eləmək üçün hey insanlar arasında başlayar səni tənqid eləməyə. Ancaq eyni zamanda özünü elə göstərməyə çalışar ki, güya ki, nədir? Sənin yaxşılığına deyir. Paxıl insanın 6-cı xüsusiyyəti budur ki, ona ehtiyac olan zamanlarda, yəni ondan hər hansı bir işin, yəni asılacağın olan bir zamanlarda o tapılmaz. O insanı tapa bilməzsən, yəni. Ya telefonunu söndürmüş ola, ya məsələn evdə tapa bilməzsən, bir yolla nədir? İstər-istəməz sənin işinə yaramaqdan, sənə xeyir verməkdən yayınar. Və tapa bilməzsən bir növ paxıl insanı. Çünki əsas nəticə etibarilə o istəmir ki, sənin hər hansısa bir işində onun xeyri dəysin, köməklik eləsin. 7-cisi budur ki, səni böyük işlərə sövq etmək əvəzinə, səni böyük, daha geniş bir işlərə sövq etmək əvəzinə sənin zehnini kiçik işlərə məşğul eləyər.
Məsələn, sən istəsən deyə onun yanında məsələn bəhs eləyəsən ki, böyük bir işlər görmək istəyirəm, o işlərin əhəmiyyətini azaldar, elə səni kiçik işlərə məşğul eləyər. Elə bu kiçik işlər yaxşıdır, o yaxşıdır, ancaq əslində özü də belə ki, səhv tövsiyə verir və göstərdiyi yol düzgün yol deyil. Ancaq bununla belə nədir? Səni kiçik işlərə doğru yönəldər. 8-ci budur ki, özünü sizdən aşağı səviyyədə, həmişə sizdən aşağı səviyyədə gördüyünə görə sizi onun yanında hər hansı bir şəxs tərif eləyən zaman halı dəyişər. Ən azından təsdiq eləməz. Yəni susar. Susmasa da çalışar ki, bir yolla o səni tərifləyən insanı əngəlləsin və səni tərif eləməkdən onu nədir? Yayındırsın. 9-cu sifət budur ki, yəni paxıl insanın 9-cu sifəti budur ki, siz uğur qazandığınız zaman sizi xoş gününüzdə sizin yanınızda ola bilməz. Siz uğur qazandığınız vaxtlarda sizin kənarınızda, sizin böyrünüzdə, sizin yanınızda dayana bilməz. Çünki sizin uğurunuz onu o qədər, yəni ki, belə deyək də, o qədər onu ruhi əzab çəkər, o qədər incidir ki, bu istər-istəməz nədir? Ruhi əzab çəkər və sizin yanınızda dayana bilməz xoş günlərinizdə. 10-cu sifət budur ki, siz narahat olan zaman o sevinər. Yəni siz asudə olanda o təbii ki, onu əgər götürə bilmirsə, onu qəbul edə bilmirsə, həzm edə bilmirsə, sizin narahat günlərinizdə, sizin pis günlərinizdə də nədir? İstər-istəməz ruhi sevinç keçirər. 11-ci budur ki, ən dəhşətli, yəni ki, paxıllığın ən dəhşətli, yəni ki, özünü biruzə vermə formalarından biri budur ki, paxıllığını, yəni ki, paxıllıq bu adamın sifətinə vurar, paxıllığını açıq, aşkar formada nədir? Biruzə verər. Yəni, o baxışları ilə mı deyim, davranışları, kobud davranışları ilə istər-istəməz nədir? Öz paxıllığını sənə qarşı bildirər. Bəzən o atmacaqlı sözləri ilə öz paxıl olduğunu istər-istəməz sənə bildirmək istəyər, bu formada biruzə verər. 12-ci budur ki, yəni paxıl insanın xüsusiyyətlərindən, o da budur ki, sən tənha qalan zaman o sevinər. Səni tənha görəndə sevinər. Və yalandan sənə nə deyim, güya ki, canyanarlıq kimi mi deyim, hər hansı bir qayğı göstərməyə çalışar, ancaq əslində sevincli görərsən onu. Ancaq səni insanlar arasında, cəmiyyət arasında hörmətli bir şəxs kimi görəndə istər-istəməz ruh düşkünlüyü yaranar və bu onun nədir? Elə zahiri abu havasına da yansıyar. 13-cü budur ki, yəni ki, qorxunc, yəni paxıllığın ən qorxunc, yəni təzahürü budur ki, bir yolla istəyər ki, sənə zərəri yetirsin. Yəni sənə hər hansı sənəsə bir ziyan vursun, zərəri yetirsin, səni yəni bir yolla nədir? Sənə bir yəni ki, zərbə vursun. Bu da paxıllığın yəni ki, ən dəhşətli formasıdır. Ancaq nəticə etibarilə, bu təbii ki, qeyd elədiyimiz psixoloji halətlərdən, yəni paxıl insanın psixoloji halətlərindən bir sıra bəziləri idi. Ancaq nəticəsi nədir? Paxıllığın nəticəsi, ilk olaraq paxıllığın bir çox nəticələri var. Mən burada bir üçünə orada işarə eləmək istəyirəm. O da budur ki, ilk öncə insanın cisminə ziyan vurar, cisminə zərbə vurar. Çünki İmam Əli əleyhissalamın da buyurduğu kimi, paxıllıq bir oddur ki, sahibini yandırar. Yəni, bir insan ki, istər-istəməz başqa insanların uğruna kədərlənə, təəssüflənə, əsəb keçirə. Yəni, bu həyat da bu cördür də. İmam Əli əleyhissalamın yenə də gözəl bir hədisində buyurduğu kimi, yavmun ləkə və yavmun əleyk. Əl-yavmu yavman, yavmun ləkə və yavmun əleyk. Gün iki cürdür. Bir gün sənin xeyrinədir, leyhinədir, bir gün əleyhinədir. Yəni, həyat uğurlarla doludur, necə ki, uğursuzluqlarla da dolu olduğu kimi. Yəni, paxıl insan başqalarının uğurlarına, yəni ki, onların uğurlarından ruhi əzab çəkirsə, istər-istəməz əsəbləşirsə, bu nəticə etibarilə həmin insanın ilk növbədə psixoloji durumunun, yəni təşviş içərisinə keçməsinə, psixoloji durumunun pozulmasına səbəb olacaq. Və bununla da, bunun ardınca da istər-istəməz psixoloji durumu gərginləşən və stres içərisində və əsəb içərisində yaşayan insan əsəb sistemi sıradan çıxar və nəticə etibarilə cisminə də nədir bunun
cismi xəstəliklərə də düçar ola bilər ki, bu da öz arxasınca bir çox arzu olunmaz və dəhşətli cismi xəstəliklər gətirir. Paxıllığın başqa bir ictimai, zərəri, ictimai zərbəsi də budur ki, insan təcrid olunur cəmiyyətdən. Paxıl insanın aurası, mənfi aurası olduğuna görə paxıl insan xoş danışa bilməz. Nə qədər istəsə ki, kimisə haqqında xoş danışa, istər-istəməz, özündən asılı olmayaraq mənfi aurası açar. Xoş danışa bilməz və pis danışar. Və bu pis danışan insanla da heç kəs oturub durmaq istəməz. Onunla həm söhbət olmaq istəməz. Və cəmaət insanlar ondan uzaqlaşarlar və tədricən bu insan cəmiyyətdən təcrid olunar. Və ən dəhşətlisi də budur ki, paxıllıq özü, sonuc etibarilə cəhənnəm atəşini insana qazandırar və insanı əbədi cəhənnəmlik eləyər. Paxıl insan istər-istəməz qəlbində kin saxlayan insan, paxıllığı olan insan, Peyğəmbərimizdən də gözəl bir hədis var ki, qəlbində xardal dənəsi qədər, zərrə qədər də kin olan insan cənnətə, behiştə girə bilməz. Təbii ki, paxıl insan sonucda nəticə etibarilə cəhənnəmə əhli olar və qəbir əzabı onu bürüyər. Və çünki bu Allahın da sevmədiyi bir sifət olduğuna görə Allahın da qəzəbinə düçar olar dünya və axirətdə. Ümumilikdə baxanda görürük ki, bu paxıllıq elə bir hissdir ki, insanın həm dünyasını yandırar, həm dünyasını cəhənnəmə çevirər, həm axirətini cəhənnəmə çevirər. Bunları danışmaqda, bu sözləri söyləməkdə də məqsədimiz budur ki, diqqət eləyək. Hər hansı bir xüsusiyyətlərdən hər hansı biri bizlərdə varsa, çalışaq özümüzü ruhi baxımdan müalicə eləyək. Çünki əgər özümüz öz halımıza yetişməsək, istər-istəməz sonda ən dəhşətli bəlalara düçar ola bilərik. Deyildiyi kimi qeyd olunan fərdi, ictimai və axirət bəlalarına. Nə etməliyik? Çarə olaraq ilk öncə insan düşünməlidir öz-özünə ki, hər hansı bir insan uğur qazanırsa, mənim onun uğuruna əsəbləşməyim, ondan paxıllıq hissi keçirməyim bu mənaya gəlir ki, hər hansı bir şeyin ləzzətini başqa insan çəkir, əsəbini isə sən çəkirsən. Bu özü sözün həqqi mənasında ən böyük axmaqlıqdır ki, bir insan xoş gün görər, sən isə onun xoş gününə əsəbləşəsən, əsəb keçirəsən və onunla da dünya və axirətini yandırasan. Və eyni zamanda da bu elə bir ki, Allaha üsyan hesab olunur. Nə cür Allaha üsyan hesab olunur? İnsan fikirləşməlidir ki, əgər necə ki, hədisdə də qeyd olunduğu kimi ər-rizqu məqsum, rizq sənə çatacaq hər hansı bir nemət və hər hansı bir ruzi Allah yanında bölünübdür. Məqsum. Əgər başqa bir insanda bir nemətlər görürsənsə, deməli o Allahın nemətidir, Allahın məsləhətidir. Əgər o nemətlərin səndə olması, qərar olsaydı, Allah sənə verərdi. Və əgər sənə yetişəcək hər hansı bir nemət varsa, onun heç kəs qarşısını dayandıra bilməz. Yox, əgər sənə yetişməyəcəksə də, Allah tərəfindən qərara alınmayıb, sənin ruzinin içərisinə daxil edilməyibsə həmin nemət, sən onu hər hansı bir yoldan özünə cəlb eləyə bilməyəcəksən. Ona görə də paxıl insan düşünməlidir ki, əgər Allahın başqasına verdiyi bir nemətə görə mən əsəbləşirəmsə, ona üsyan eləyirəmsə, əslində bu Allaha üsyan eləməkdir, Allahla razılaşmamaqdır. Buna görə də bir qədər diqqətli olmaq lazımdır ki, bu məsələlərdə insan öz içərisində olan paxıllığı müalicə eləsin. Nə cür müalicə eləsin? Düşünsün, təfəkkür eləsin və eyni zamanda da nəfsinin əleyhinə getsin. Əgər nəfs hər hansı bir yerdə deyir ki, dostu tərifləmə, əksinə qalx onu təriflə. Nəfsin tam əleyhinə gedir. İnsan nəfsinin ipini buraxdıqda, nəfsini cilovlamadıqda istər-istəməz nədir? Paxıllıq hissinə qapılır. Bu elə bir hissdir ki, belə də deyil ki, bir dəfə, müalicə oldu, qurtardı, xeyr. Bu əxlaqi rəzilə sifətləri insanla ta ömrünün sonuna qədər mübarizədə olan bir hisslərdir. İnsan çalışmalıdır, ömrünün sonuna qədər bu cür şeylərlə mübarizədə olsun. Mübarizə eləsin ki, inşallah bu cür sifətlər insana yol tapmasın. Və mən bundan artıq inşallah sizin vaxtınızı tutmaq istəmirəm. Allahdan dua eləyək ki, bizləri
İlk öncə özümüzü paxıllıqdan qəlbimizi inşallah uzaq eləsin. Allah Teala bizlərə kömək olsun ki, qəlbimizi, ruhumuzu, nəfsimizi, şəxsiyyətimizi paxıllıqdan uzaq eləyək, arındıraq və eyni zamanda da bizləri paxıl insanların şərrindən, paxıl insanların fitnə fəsadından uzaq eləsin. Çox sağ olun diqqətinizə görə. Allah hər birinizdən razı olsun. Vəssalamu aleykum və rəhmətullahi və barakatuhu.